Göygöl rayonu ərazisində fəaliyyət göstərən meteoroloji Doppler radiolokatorundan 250 kilometrlik radiusda izlənilən atmosfer proseslərinə əsasən 25 may saat 9:30 radələrində Respublikanın qərb ərazilərində tam buludlu, bəzi yerlərdə isə arabir yağıntılı hava şəraiti qeydə alınır. Ayrı-ayrı yerlərdə yağıntıların arabir intensivləşməsi müşahidə olunur. Radar məlumatlarına əsasən, qərb ərazilərində mülayim şimal-qərb küləyi izlənilir. Radarın proqnostik məhsullarına əsasən, yaxın 2 saat ərzində Respublikanın qərb ərazilərində tam buludlu, bəzi dağlıq və dağatay ərazilərdə isə arabir yağıntılı hava şəraiti gözlənilir. Yağıntıların bəzi yerlərdə arabir intensivləşəcəyi, şimşək çağacağı proqnozlaşdırılır.